çox sevirəm. Bax görsən içində yazmışam. Bu doğrudan da belədir, Bira. Bu nədir? Bu bayram gündür, sənin günündür. İmin elə mənim günüm deyil. Zəhləm gəyir bu bayramdan. Ha? Əlləri! Elya! Elya! Köbə elə. Bir şey elə, Elya. Köməyin girsin gözünə. Belə bayram olar, bu nə bayramdır? Qara bayramdır da. Bayram spitti. Bayram? Salam nənə. Nənə anı. Yuxumu görən olmadı. Vay! Elə vurmurları. Elə vurmurları. Çıx öz alına. Çox üzr istəyirəm, xan. Rəhmətə gedənimiz var.